Respublikamızda qeyri-neft sektorunun dinamik inkişafı və iqtisadiyyatın şaxələndirilməsi istiqamətində həyata keçirilən tədbirlər ənənəvi kənd təsərrüfatı sahələrinin inkişafına böyük təkan verir. Hazırda tütünçülüyün inkişaf etdiyi bölgələrdən biri də Masallı rayonudur. Artıq rayonda 3-cü ildir tütün əkilir və bu il rayon fermerləri 35 hektarda tütün əkiblər. Sahələrdə məhsulun toplanılması uğurla həyata keçirilir. 1 ton tütün yarpağından 300-400 kq xammal əldə edilir və toplanan yarpaqlar qurudulduqdan sonra bağlanmış müqavilə əsasında tədarük məntəqələrinə təhvil verilir. Masallıda tütün Qızılağaç, Xırmandalı, Şərəfə, Bədəlan, Kalinovka, Bambaşı kəndlərində əkilir və bu il rayon üzrə 60 tona yaxın tütün yarpağının toplanılması proqnozlaşdırılır. Məhsul yığımı oktyabrın sonuna qədər davam edəcək. 2 hektar sahə əkmişəm, 4 ton hər hektardan tədarük eləyəcəm, ton yarım ay kimi. Bəlkə də 2 tondur, elə dəqiq hesablamamışam, məhsul götürmüşəm, məhsulumuz yaxşıdır və çalışıram ki, gələn il qismət olsa, lap 7 hektar, 8 hektar sahəni əkək və bol məhsul götürək. Su cəhətdən körlü çəkirik, suyumuz olsa yarpaqlar belə yox, 2 bu boyda olar, 3 bu boyda olar. Məhsullarımız çox yüksək səviyyədədir, bunlara baxmayaraq su problemləri var, bunu da tədricən aradan qalxır. Biz gələcəkdə bunu 500 hektara çatdırmaq fikrimiz var. Tütünü çox gəlirli sahədir. Hər hektardan hal-hazır ki bu şəraitlə 4 ton yarım, 5 ton hər hektardan quru tütün vermək fikrimiz var. Dövlətin strateji sahə olan pambıqçılığa göstərdiyi diqqət və qayğı fermerlərin bu sahəyə olan marağını artırır. Pambıqçılığın inkişaf etdirildiyi Neftçalada fermerlər bu il sahələrdən bol məhsul toplayacaqlarına ümid edirlər. Ötəli Neftçalalı pambıqçılar 7000 hektar pambıq sahəsindən 9900 ton məhsul toplayıblar. Bu il isə əkin sahələri 5080 hektara indirilib. Səbəb isə daha məhsuldar torpaq sahələrinin seçilməsidir. İndidən demək olar ki, Neftçalada bu il pambıq ötən ilə nisbətən boldur. Avqust ayı pambıqçılıq məhsuldar ayı hesab olunur. Sahələrdə aqidəni qaydada, deməli, kultivat işləri gedir, suvarma işləri gedir, ziyanverici xəstələrə qarşı, deməli, bitki mühafizə İdarəsinin mütəxəssislərlə birgə monitorla keçirilir, müşahidələr aparılır və fermerlərə lazımi tövsiyələr verilir ki, xəstəli və ziyanvericilər pambığa ziyan vurmasın. Mütəxəssislər bu il rayon üzrə hər hektardan 27-30 sentiner məhsul əldə olunacağını qeyd edirlər. Havaların sabit keçməsi pambıq yığımının tez başlamasına səbəb olacaq. Bu da fermerlərin vaxtından əvvəl pambıq mövsümünü başa vurmasına gətirib çıxara bilər. Rayonda bu il yerli və xarici pambıq sortlarının əkininə üstünlük verilib. Mütəxəssislər isə fermerlərə yerli sortlardan daha çox istifadə etməyi tövsiyə edirlər. Səbəb isə yetişmə dövrünün uzun, vegetasiya dövrünün isə qısa olmasıdır. Xarici sortlardan məsələn, fləşdir, karladır, bəyaz altındır, kristina sortudur. Yerli sortlardan isə gəncə 110-114 sortlardan istifadə olunub. Bu yerli sortlar 120 günə yetişir. Xaricdən gəlmə sortlar 155-160 gün versə də dövr var. Neftçalanın Boyat kənd sakini fermer Mürsəl Qəfərov pambıq sahəsindən bol məhsul götürəcəyini deyir. Ötən 20 hektar sahədə pambıq əkən fermer 75 ton məhsul toplayıb. Bu illəri 28 hektar sahədə pambıq əkmişəm. Deməli, 28 hektar sahədən Allah qoysa 40 sentiner məhsul gözləyirəm. Bizə həmişə qayğı var, şirkət tərəfindən, dövlət tərəfindən heç bir problemimiz yoxdur. Uzun zamandır pambıq əkini ilə məşğul olan fermer pambıqçılığı şərəfli sahə adlandırır. O, xüsusilə gənc fermerləri pambıqçılığa maraqlı olmağa səsləyir. Tövsiyələrim odur ki, bu gənclərə də qorxmasınlar pambıq əkməkdən. Torpaq heç vaxt heç kimi ac qoymayıb. Yaxşı becərsinlər. Qeyd edək ki, ötən il Respublika üzrə 132,5 min hektar pambıq yetişdirilib. Pambıq qəbulu məntəqələrinə 232,231 ton məhsul təhvil verilib ki, bu da əvvəlki ilə nisbətən 12,1% çoxdur. Eyyub Məmmədov, Kürçaylı Məmmədov, Ölkə Xəbər, Neftçala. Bizim torpağımızın bərəkəti pambıqla məhdudlaşmır. Üzümçülük sahəsi Azərbaycanda hələ sovet vaxtlarından çox böyük inkişaf edib və ölkənin bir çox bölgəsində təsərrüfatçılar bu sahəyə böyük maraq göstərirdi. Lakin Azərbaycan müstəqilliyi əldə etdikdən sonra bu sahədə bir qədər tənəzzül yaşayırdı. Hazırda isə vəziyyət tamamilə dəyişib. Üzümçülük sahələri hər keçən gün daha çox artır və yenidən inkişaf dövrünü yaşayır. Şəkidə 301 hektar sahədə üzüm əkilib. Bu il həmin sahələrdən 4200 ton məhsul götürülməsi planlaşdırılır.
Hazırda üzümçülükdə əsasən yerli sortlar yetişdirilir, lakin üzümdə bol məhsul əldə etmək üçün ən vacib şərtlərdən biri aqrotexniki qaydalara düzgün riayət olunmasıdır. 5 ildir üzümçülüklə məşğul olan Əflan Paşayev bu sahəni daha da genişləndirəcəyini deyir. Hər il daha çox məhsul götürüldüyünü bildirən müsahibimiz yaxşı məhsul əldə etməyin sirrini aqrotexniki qaydalara düzgün əməl edilməsində görür. 2 ildir məhsul götürürük. Bütün aqrotexniki qaydalar əməlləmişik deyinə bir il yaxşıdır. 2 hektar sahədən 50 tona yaxın üzüm gözləyirik. Üzüm yığımına yaxın günlərdə başlanılacaq və yığılmış məhsullar bazara çıxarılacaq. Bu sahə əsasən demək olar ki, yeri sortlardan ibarətdir. Süfrə sortlarıdır, bir hissəsi də texniki sortlardır ki, yəni şərab üçün istifadə olunur. Mən güman edirəm ki, görünən bizə deməyə əsas verir ki, məhsulumuz keçənlərdən çox olacaqdır. Rayonda üzümçülüyün inkişaf etməsi üçün bu ilin payızında daha 30 hektar sahədə üzüm bağlarının salınması nəzərdə tutulur. Gülşən Aslanova, İlqar Yaşaroğlu, İlkin Əlibəyov, Şəki.